Xəbər verdiyimiz kimi, ötən gün Prezident İlham Əliyev ölkədə minimum əmək haqqının artırılması barədə sərəncam imzalayıb. Qafqaz Info xəbər verir ki, sərəncama əsasən martın 1-dən etibarən minimum əmək haqqı 180 manat təşkil edəcək. Sərəncamdan sonra büdcə təşkilatlarında çalışan şəxslərin əmək haqqına bunun necə təsir edəcəyi ilə bağlı sosial şəbəkələrdə müxtəlif fikirlər bildirilib. Müzakirələrdə iştirak edənlərin əsas sualı bu artımın 200 manat əmək haqqı alan şəxslərə təsir edib-etməməsi ilə bağlıdır. Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin üzvü Musa Quliyev məsələ ilə bağlı Qafqaz İnfoya açıqlama verib. O qeyd edib ki, maaş artımı xeyli vətəndaşı əhatə edəcək. Bilirsiniz ki, bizdə vahid tarif cədvəli var. Onların da pillələri var. Bu pillələrə uyğun olaraq hər kəsin maaşı artacaq. Təxminən 450 minə yaxın büdcə təşkilatında çalışan işçilərin maaşı artacaq. Eyni zamanda özəl sektorda rəsmi maaşın məbləği 180 manatdan aşağıdırsa, onlar da bunu 180 manata qaldırmağa borçludur. Çünki ölkə üzrə minimum əmək haqqı hansı məbləğdə müəyyənləşibsə, işçiyə ondan aşağı maaş vermək qanunsuzdur. Bununla ölkədə yoxsulluğun səviyyəsi aşağı düşəcək. Bilirsiniz ki, bu gün az maaşla işləyənlərin bir çoxu qadınlardır. Bu sərəncam qadınların əmək haqqının və gəlirlərinin artmasına xüsusi təsir edəcək. Bu qədər yüksək maaş artımı dünya dövlətlərinə çox nadir hallarda olur. Buna təxminən 400 milyon büdcə vəsaiti sərf ediləcək. Mən hesab edirəm ki, bunun cənab prezidentin son illərdə apardığı sosial siyasətin tərkib hissəsi olaraq əhaliyə çox böyük töhfəsi oldu. Qeyd edək ki, ötən gün Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayevdə Real TV-nin efirində qonaq olub. Əhalini maraqlandıran bir neçə məqam izah edib. Nazir bildirib ki, bu artım 600 min insanı əhatə edəcək. Bunlardan 450 mini dövlət sektorunda işləyən, 150 mini özəl sektorda işləyənlərdir. Artım 450 min əhatə etdiyi üçün nəinki maaşı 180 manata qədər olan insanlara təsir edəcək. Ümumiyyətlə, dövlət büdcəsindən maliyyələşən müəssisələrdə vahid tarif cədvəli üzrə işləyən bütün şəxsləri əhatə edəcək. Çünki bu cədvəl 19 pillədən ibarət əməyin ödənişi sistemidir və onun birinci pilləsi artıq 180 manat müəyyən ediləndə növbəti pillələr artımla gedir. İkinci pillə 180 manatdan 2,5-3% daha çox, üçüncü pillə isə bundan daha çox təşkil edir. Minimum əmək haqqı nəinki az maaş alan insanlara töhfə verdi. Bu, vahid cədvəl üzrə işləyən 450 min nəfərə də şamil edildi. Orta hesabla onların əmək haqqısı 30% artacaq. Özəl sektorda olanlar üçün də zəncirvari effekt olacaq. Qeyd edim ki, 150 min ilkin rəqəmdir. Bu, bir çox insanın əməyinə təsir edəcək. Birbaşa gəlirlər artacaq, onların sosial müdafiələri güclənəcək.